Budur təbiz Metropolitan İncəsənət Muzeyinin ərazisinə daxil olan monastırların birində sərgilənən triptix müjdə əsəri haqqında danışacağıq. Muzey Manhattan şəhərinin yuxarı hissəsində yerləşməkdədir. Ona da qeyd etdim ki, bu əsər uzun müddət Mirodenin müqəddəs masası kimi ifadə edilmişdir. Eyni zamanda əvvəllər rəssamın Robert Campen olduğu düşünülmüşdü. Ancaq daha sonra əsərdə sadəcə onun əmlak xanasının təsvir edilməsi qənaətinə gəlinmişdir. Kampen Şimali Avropada, Tourne şəhərində yaşayan məşhur bir rəssam idi. Onun köməkçiləri, şagirdləri və böyük bir emalatxanası var idi. Tourne şəhəri Burgundiya hersoqluğunun bir hissəsi idi. Dəbdəbəli malların istehsal edildiyi və orta əsrlər dövründə ticarət fəaliyyətinin olduğu zəngin bir yer idi. Bu dövrdə Şimali Avropada ibadət təsvirlərinin yer aldığı rəsmlərə insanların böyük ölçüdə marağı var idi. Rəsmin miqyasına baxdığımız zaman onun çox da böyük olmadığını Cəmi 70 santimetrlik bir hündürlükdə olduğunu görmək mümkündür. Bununla yanaşı, rəsmin mərkəzi səhnəsi 1400-cü illərdə Şimali Avropanın qeyd edilən bölgəsində yaşamış bir şəxsin qonaq otağında təsvir edilir. Burada biz meleklərin ən üstünə olan Cəbrayılın və Bakirə Məryəmin yer aldığı bir səhnəni müasir kontekstdə görürük. Hansı ki, bu səhnə rəsm çəkilməmişdən 1500 il əvvələ təsadüf edir və sanki bu səhnəni dünyəviləşdirməyə cəhd edilmişdi. Ancaq əslində bu fikrin əksidir daha məqbuldur. Əsərin Flament ailəsi ilə bağlı Bibliya səhnəsində Məs Məryəm və Cəbrailin fiqurlarını təsvir etməklə insanları Tanrıya və ibadətə daha da yaxınlaşdırmaq məqsədi daşıyırdı. Bəlkə də əsər əvvəlcə satış məqsədi ilə hazırlanmışdı. Daha sonra əsərə İyanətçi və onun evlənməsi və həmçinin qadın təsvirləri əlavə edilmişdi. Eyni zamanda biz burada İyanətçinin arxasında təsvir edilən qapıcı fiqurunu da müşahidə edirik. Normalda rəslər sifariş əsasında hazırlanır. Ancaq ticarət yönümlü bir mədəniyyətdə rəssamların iyanətçilər tapacaqları ümidi ilə rəsmlər hazırlanması müəyyən mənada başa düşüləndir. İyanətçilər dedikdə rəsm əsərlərini sifariş edən şəxslər nəzərdə tutulur və maraqlıdır ki, bu fiqurların tanınması üçün onlar diz çökmüş şəkildə təsvir edilir. Rəsmlərlərində çox vaxt Bakirə Məryəmə istinad edən və orta əsrlərin son dövrünə aid intibah sənətində mühin simvolizmə malik olan qapalı bağ təsvirləri yer alırdı. Ancaq onu da qeyd etdim ki, biz hazırda şimalda meydana gələn intibah prosesindən danışırıq. İtaliya intibahına nəzər saldığımız zaman rəssamların sadəcə səthinin rasionall quruluşuna və insan bədəninin anatomiyasına diqqət yetirdiklərini görürük. Ancaq şimalda yerləşən ölkələrdə rəssamların hər şeyə diqqət yetirdiyini görmək mümkündür. Məsələn, bu əsərdə biz rəssaman qapı üzərindəki mismaları, ön planda olan bitkiləri və eyni zamanda arxa planda divarın kənarında dayanan quşları diqqətli bir şəkildə təsvir etməyə çalışdığına şahid oluruq. Ön planda təsvir edilmiş qızıl gül və yarpaqlar ilə yanaşı, az əvvəl qeyd etdiyim kimi, taxta lövhələri bir-birinə bağlayan mismalar da çox maraqlı bir şəkildə təsvir edilmişdir. Mismar təsvirinə nəzər yetirdiyiniz zaman, onların üzərində bir az parıltı ilə yanaşı, qapının aşağı hissəsində pasizlərini də görmək mümkündür nəticə ətibarı ilə bura da qapının köhnə olması fikri ifadə edilmişdir. Əsərin hər bir detallına diqqətli bir şəkildə nəzər yetirilmişdir. Bunun səbəbi isə şimal ölkələrində yaşayan intibah dövrünə aid rəssamların yağlı boyaya malik olması ilə əlaqəlidir. Belə ki, onlar səth üzərində əks olunan tekstura və işığı rəng vasitəsilə təsvir edə bilirdilər. Qapı üzərindəki açara baxdığımız zaman açarın parıltılı bir şəkildə təsvir olunduğunu və kölgə yarattığını görmək mümkündür. Biz hətta eyni detallı arxa planda təsvir edilən qapının üzərində müşahidə edirik. Ən arxa hissədə isə Flama şəhəri təsvir edilmişdir. Əsərin bu hissəsində küçədə, at üzərində və qapının yanında dayanan fiqurlarla yanaşı, oturacaqda əyləşən qadın obrazı da təsvir edilmişdir. Qeyd etdiyim kimi, əsərdə hər bir təsvirə eyni dərəcədə diqqət yetirilmişdir. İndi isə gələn əsərdə yer alan əsas səhnəyə keçək. Mələklərin ən üstə hesab edilən Cəbrayil Məryəmə görünərək Onun məsihidir, yəni Tanrının dünyaya gətirəcəyini elan edir. Ona da qeyd etdim ki, əsərdə Cəbrayılın və Bakirə Məryəmin geyindiyi paltarların təsvir edilmə üsulu ilə rəsmin mükəmməl bir şəkildə hazırlandığını asanlıqla müəyyən etmək mümkündür. Məsələn, onların geyindikləri paltarların qalın və eyni zamanda bədənlərini böyük ölçüdə örttüyünü hiss edirik. Ümumilikdə, rəsmdə təsvir edilən kiçik otağa nəzər saldığımız zaman, burada bir çox əşyanın yer aldığını görmək mümkündür. Məsələn, burada oturacaq, masa, vaza, şam, arxa hissədə şal və əslvəziyyətdə olan dəmir qapa təsviri yer almışdır. Onu da qeyd edim ki, çox vaxt insanlar bu rəsmlə sadəcə bir neçə dəqiqə ərzində baxırlar. Yəni onların rəsmini bu qədər diqqətlə nəzərdən keçirmək kimi bir vaxtları olmur. Ümumilikdə, bu əsərdə təsvir edilən hər bir detal izləyicini fiziki obyektlərdən mənəvi ideyalara doğru aparmağa yönəlib və eyni zamanda bu rəsmdə hər şeyin bir məqsədi və mənası var. Əsər yüz illərdir ki mövcuddur və nəticə itibari ilə sənət darıqçıları əsərdə təsvir edilən rəsmlərin ilkin mənaları haqqında bir çox fərziyyələr irəli sürürlər. Ancaq əsərdəki bəzi təsvirlər mütləq mənaya malikdir. Məsələn, pəncərədən düşən işığı əks ettirən dəmir qab Bakirə Məryəm'in saflığının və günahsızlığının simvolu kimi ifadə edilməkdədir. Bəlkə də ən bariz simvol dairəvi pəncərədən gələn qızıl şüalarla aşağı doğru süzülən və əlində xaç tutan kiçik bir fiqurun təsviri ilə əlaqəlidir. O Məryəmə doğru gedir və müqəddəs bir ruhdur. Ancaq bu qeyri-adi bir haldır. Çünki adətən müqəddəs ruhun simvolu göyərçin ilə ifadə edilir. Bu, bir dünyanın bitdiyi və başqa bir dünyanın başladığı, eyni zamanda Məsihin ölümünə görə insanların xilas olmasının mümkün olduğu bir dünyadır. Beləliklə əsərdə gördüyümüz simvolların çoxu Allahın təcəssümü və Məryəmin bakirəlik ideyası ilə sıx bağlıdır. Digər bir nüans isə əsərdəki realizmin güclü bir şəkildə ifadəsi ilə əlaqəlidir. Məsələn, burada yenicə sönmüş şamın tüstüsünün qvurlaraq yuxarıya doğru qalxması çox incə bir formada təsvir edilmişdir. Eyni zamanda, əsl vəziyyətdə olan dəmir qabın yaratdığı kölgə təsviri də çox diqqətli bir şəkildə ifadə edilib. Brunelleschi İtaliyada xətti perspektiv üslubunu inkişaf ettirdiyi zaman bu ideyalar hələ şimalda olan ölkələrə yayılmamışdı. Nəticə itibari ilə, rəsimdə döşəmənin çox dik olduğu, yəni məkanın xətti perspektiv qaydalarına görə riyazi olaraq dəqiq olmaması fikri meydana çıxmışdı. Biz eyni zamanda masanın yuxarı və yan tərəflərinə baxdığımız zaman masaya nisbətən oturacağın kifayət qədər nazik və uzun olduğunu müşahidə edirik. Ancaq bunların heç biri mənfi olaraq qiymətləndirilməməlidir. Əksinə, bu intibah dövründə təbiiliyə olan maraqla əlaqəli idi. Burgun de hersoqluğu Şimali Avropa və İtaliyada daxil olmaqla ümumilikdə hər yerdə realizmi çox fərqli bir şəkildə ifadə edilmişdir. Mekanın təhrifləri, təsvirlərin yaxından görünməsinə şərait yaradır və nəticə itibari ilə bu dəbdəbəli interyeri daha əlçatan edir. Digər tərəfdən əsərin məqsədi sədaqət, cəlbedicilik və gündəlik əşyalar kimi görünən, lakin eyni zamanda teoloji və mənəvi ideyalar kimi müəyyən rəmzlərə malik olan bu təsvirlərə vaxt sərf etməyin vacibliyini xatırladır. Əsərdə Məryəmin qızıl rəngli saçı çox incə bir şəkildə təsvir edilmişdir. Eyni zamanda biz bunu sağdakı paneldə yer alan Məryəmin əri olan Dülğər Yusifin təsvirindədək müşahidə edirik. O alətləri ilə əhatə olunmuşdur. Yusifin mərkəzdə təsvir edilməsi müjdə səhnəsinə çox bənzəyir. İncəsənət tarixçiləri hər bir təsvirin hansı mənaıya malik olmasını tapmaq üçün çox vaxt sərf etmişlər. Pəncərədən kənarda və Yusifin sağında yer alan təsvirlərin siçan tələləri olması ehtimal olunur. Müqəddəs Avgustin bunu belə ifadə edirdi: Hökümdarın çarmıxı, şeytanın siçan tələsi, hökümdarın tələyə düşməsinə səbəb olan yem isə onun ölümüdür. Yəni, Məsihin gəlişini ifadədən təsvirlə yanaşı, biz onun ölümünə istinad edən təsvirlərdə müşahidə edirik. Qeyd etdim ki, Məsihin ölümü ilə bağlı başqa fikirlər də mövcuddur. Məsələn, Yusifin yanında odun və balta təsvirlərinin yer aldığını görürük. Və bəlkə də bu təsvirlər Məsihin çarmıxa çəkildiyi taxtdan hazırlanmış xaçla əlaqəlidir. Əsərlə bağlı maraqlı bir faktda, onun bütövlükdə əl ilə hazırlanmış olmasıdır. Yəni əsərin boyası və panellərin hazırlandığı materiallar hər hansı bir sənət təchizatı mağazasından əldə edilməmişdi. Başqa sözlə rəssam əsərin bir neçə detallını özü hazırlamışdı. Bəlkə də burada Yusufin dülger kimi rəssamın da usta kimi ifadə edilməsi bir növ qürur hissi ilə əlaqəlidir. Yusufin yaraldığı panellə diqqətlə baxdığımız zaman burada açıq bir qapı və divarda qəribə görüntüyə malik olan kölgə formasını görmək mümkündür. Eyni zamanda bu hissədə maraqlı təsvirlər də yer almışdadır. Məsələn, tavanda mismaların pasından qaynaqlanan ləkələri olduqca diqqətli bir şəkildə təsvir edilmişdir. 15-ci əsirdə hər hansı bir şəxsin əsərdə yer alan balta, taxta və hətta iş masasının üzərindəki xaça bənzəyən əşyada daxil olmaqla digər təsvirlərə baxaraq onlarda məsihin çarmıxa çəkilərək qurban edilməsi və bəşəriyyətə klassik mifiklər formalaşdırması çox maraqlı olardı. Pəncərədən baxdığımız zaman insanların gəzdiyi, ticarətin olduğu avad bir şəhəri görürük. Sjant eləsi isə satış üçün Yusufun pəncərəsinin qarşısına qoyulmuşdur. Beləliklə, intibah dövrünün təbiəti merkantil mədəniyyətinə və əşyalara olan marağa xidmət etməklə yanaşı, sədaqəti də təbliğ etməkdədir.